Təhsilin inkişafı, yeni təlim metodlarının tətbiqi, təlim və tərbiyənin vəhdəti, nəticə yönümlü tədrisə maraq, şəxsiyyət yetişdirilməsi kimi mühüm strateji amillər bugün hər bir təhsil müəssisəsinin diqqət mərkəzindədir. Məktəblilərin əsl vətəndaş, vətənpərvər kimi formalaşması, biliklərə mükəmməl yiyələnməsi, tədris müəssisələrində yaradılan şəraitdən, müəllimin pedaqoji hazırlığından, təlim-tərbiyə prosesinin milli standartlara uyğun həyata keçirilməsindən asılıdır. Bu baxımdan Xəzər rayonundakı 125 nömrəli tam orta məktəbin pedaqoji kollektivinin iş təcrübəsi diqqətə layiqdir. Əfqan Əliyev adına 125 nömrəli tam orta məktəb 1939-cu ildən fəaliyyətə başlamışdı. Fəaliyyətə başladığı gündən Azərbaycan təhsilinə xidmət edən bir məktəb təhsil ocağı kimi tanınmışdı. Məktəbimiz öz adət-ənənələri ilə tanınan bir məktəb kimi rayonda tanınmış məktəblər sırasındadır. Onu qeyd etmək istəyirəm ki, məktəbimiz şəhid məzunumuz Əfqan Əliyevin adını danışır. Fəaliyyətimiz dövründə məktəbimiz bir çox uğurlara, nailiyyətlərə imza atmışdır. Belə ki, məktəbimizin fəaliyyəti dövründə artıq 5 professorumuz, 3 akademikimiz, 50-dən yuxarı elmlər namizədimiz vardır. Belə ki, əməkdar müəllim, əməkdar rəssam, əməkdar mühəndis kimi, əməkdar həkim kimi məzunlarımızla biz fəxr edirik. 125 nömrəli tam orta məktəb 1939-cu ildən fəaliyyət göstərir. Hazırda məktəbdə 750-dən artıq şagird təhsil alır. Onların tədrisi, təlim-tərbiyəsi ilə 48 nəfər müəllim məşğul olur. Məktəbdə dərslərin tədrisinə, təlim-tərbiyə məsələlərinə, qabaqcıl müəllimlərin iş təcrübəsinin geniş yayılmasına xüsusi fikir verilir. Təhsil ocağı 2012-ci ildə keyfiyyət göstəricilərinə görə ilin ən yaxşı məktəbi adına layiq görülüb. Pedaqoji kollektiv ölkədə həyata keçirilən təhsil islahatları çərçivəsində yaradılan şəraitdən lazımınca faydalanmaq və tədrisin, təlim-tərbiyənin keyfiyyətini daha da yüksəltmək, yeni-yeni nailiyyətlərə imza atmaq əzmindədir. 2013-cü ildən başlayaraq məktəbimiz yeni tədris korpusunda fəaliyyətə başlamışdı. Belə ki, tədris binasını möhtərəm prezidentimiz İlham Əliyev cənabları və vitse-prezident birinci xanım Mehriban xanımın iştirakı ilə açılmışdı. Və gələn gündən elə 2013-cü ildə məktəbimizin şagirdi qızıl medala layiq görülmüşdü. 2015-ci il artıq ikinci qızıl medal, 2018-ci il Cümhuriyyət ilində biz artıq üçüncü qızıl medalı yeni tədris binamızda əldə eləmişik. Məktəbimizdə olan müəllimlərin 80% ali təhsil müəllimlərdir. Zahidova İradə, Azərbaycan dili ədəbiyyat müəllimimiz, əməkdar müəllimdir. Tarix müəllimimiz Rəhimova Elmira tərəqqi medalına layiq görülmüşdür. Və bir neçə müəllimimiz qabaqcıl təhsil işçisi kimi məktəbdə fəaliyyət göstərir. Qeyd etməliyəm ki, məktəbimizdə olan müəllimlərin 80% ali təhsillər öz ixtisasına layiq olan yerləri tutmuşlar. 2010-cu ildə keçirilən ilin ən yaxşı məktəb müsabiqəsində məktəbimiz birinci yerə layiq görülmüş və texniki vəsaitlərlə məktəb təmin olunmuşdu. Bütün fəaliyyətimiz dövründə bizim məktəbimizdə nailiyyətlər əsasən tədrisin keyfiyyəti ilə bağlıdır. Qeyd eləmək istəyirəm ki, bu ildə bizim üçün daha uğurlu bir illərdən olmuşdu. Məktəbimizin 70% məzunu, buraxılış siniflərimiz üzrə, yəni 11-ci siniflər üzrə ali məktəblərə qəbul olunmuş. Bir nəfər Quliyeva Nərmin Etibar qızı qızıl medal qazanmışdı. Bundan başqa 5 nəfər şagirdimiz 500 baldan yuxarı bal toplamışdı. 9-cu siniflərə gəldikdə isə ümumi təhsil üzrə nəticələrimiz də qənaət bəxşdir. İl bə il bu nəticələrin artılması yolunda var qüvvəmizi sərf edirik. Məktəbdə şagirdlərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunması, onların nitq və mütaliə mədəniyyətinin formalaşması istiqamətində də mühüm tədbirlər həyata keçirilir. Şagirdlərin əqli və fiziki cəhətdən sağlam böyümələri, onların vətənə layiq vətəndaş kimi formalaşmaları üçün məktəbdə hər cür şərait var.
2013-cü ildə əlavə korpus tikilib istifadəyə verildikdən sonra məktəbin maddi-texniki bazası xeyli zənginləşib, sinif otaqları müasir texnologiyalarla təchiz edilib. Bütün bunlar tədrisin keyfiyyətinə müsbət təsir göstərir. Cümrüt ilinə əlaqədar olaraq məktəbimizdə bir sıra tədbirlər keçirilmiş, tanınmış alimlərlə, Solmaz xanım Tohidi ilə, yəni cümhuriyyətçi alimlə görüşlərimiz olmuş, şagirdlərə çox böyük bu təsir göstərmişdi. Bundan başqa Ulu Öndər Heydər Əliyevin 95 illik yubileyi ilə münasib təqdimat mərasimi keçirilmişdir ki, və bizim bir şagirdimiz deməli təqdimatda birinci yerə layiq görülmüş və xüsusi diplomlarla və pul mükafatı ilə mükafatlandırılmışdı. Silsilə tədbirlərimiz məktəb üzrə davam edir. Bu ilimizdə bizim keyfiyyət ilidir. Keyfiyyətə xidmət edərək biz strategiyadan irəli gələrək deməli, təhsilimizi rəqabətə davamlı təhsil, daha da dünya standartlarına uyğun olan bir təhsil sisteminə çatdırmağa çalışırıq. Bu yolda hər birimiz var qüvvəmizi sərf edirik. Məktəbdə müasir təlim metodları ilə iş forması, müəllim, şagird, məktəb valideyn əməkdaşlığında yeni münasibətlər formalaşdırır. Bu metodlar həmçinin şagirdlərin birgə fəaliyyət, liderlik bacarıqlarını inkişaf etdirir, onların tədrisə məsuliyyət hissini daha da artırır.